Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə Televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Bütün ölkəmizdə və dünyada baş verən ən vacib səhiyyə xəbərlərini mütləq bizdə izləyin. Keçid edək xəbərlərimizə. Təəssüflər olsun ki, məhz COP29 ərəfəsində ölkəmizdə bu cür görüntülər bütün saytlarda və xəbər portallarında yayımlandı. Məktəb binası uçdu, eyni zamanda insanların yaşadığı evlərin damı aşdı, körpülərin altını su bastı, küçələri sel apardı. Bütün bunlara baxmayaraq, yenə də Fövqəladə Hallar Nazirliyi öz işinə davam edir və 31 nəfər xəsarət alan var deyilir. Birlikdə xəbər izləyək. İntensiv yağış nəticəsində ölkədə bir sıra fövqəladə hadisə baş verib. Paytaxt Bakıda bir neçə körpünü su basıb, məktəb binasının hasarı uçub, bir neçə avtomobil və avtobus su altında qalıb. Bundan əlavə bir sıra təhsil ocağında da problemlər yaşanıb. Azərbaycan Dövlət Rəssamlıq Akademiyasında yağış suları tavandan içəri axıb. Bu hadisə Azərbaycan Dövlət Pedagoji Universitetinin 3-cü korpusunda da baş verib. Yağış suları auditoriyadakı partaların üstünə tökülüb. Baş verən hadisələrlə bağlı Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Məlumatda bildirilir ki, Bakı şəhəri və Abşeron rayonu ərazisində su basmış ərazilərdə müvafiq təhlükəsizlik tədbirləri görülür. Nazirliyin Dövlət Yanğından Mühafizə Xidməti, Xüsusi Riskli Xilas Etmə Xidməti, Mülki Müdafiə Qoşunları, Kiçik Həcimli Gəmilərə Nəzarət və Sularda Xilas Etmə Dövlət Xidməti və Bakı Regional Mərkəzinin qüvvələri tərəfindən fasiləsiz olaraq su basmış yerlərdən suyun çəkilərək kənarlaşdırılması, köməyə ehtiyacı olan vətəndaşların təxliyəsi və digər zəruri təhlükəsizlik tədbirləri həyata keçirilir. Tədbirlər çərçivəsində ümumilikdə 31 nəfər vətəndaş təhlükəsiz əraziyə təxliyə edilib. Hazırda bir sıra ünvanlarda əməliyyat davam etdirilir. Əlavə məlumat veriləcək. Günlərdir Türkiyə gündəmindən enmək bilməyən bu skandal haqqında biz də danışırıq. Əslində, bu qədər gözləməyimizin səbəbi var. Həqiqətən də Türkiyə qanunvericiliyi bu dəhşətli hadisə ilə necə başa çıxacaq və günahkarlar necə cəzalandıracaq deyə hər birimizə çox maraqlıydı. Təsəvvür edirsinizmi? Körpə uşaqların həyatından, xəstəliyindən pul qazanan həkimlər varmış bu dünyada və onların türk olmağı ayrıca bir ağrıdır insan üçün. Və sadəcə 5-10 manat pul qazanmaq üçün uşağınız çox ağır xəstədir deyib, onu özəl xəstəxanalara yerləşdirirlər. Və bu dəhşətli hadisənin içərisində yalnızca həkimlər yox, böyük özəl xəstəxanalar da var. Və bu da məsələnin ən qorxulu tərəflərindən biridir. Böyük bir qurumda bir vicdanlı insan olmadımı ki, bu hadisənin qarşısını kəssin? Bax, bu sualın cavabı hələ də açıq qalır. Biz isə sujet izləyək. Yeni doğulan uşaqların ölümünə səbəb olan və səhhətinə ciddi təhlükə yaradan 47 nəfərlik körpə qatilləri dəstəsinin ifşası Türkiyə səhiyyə tarixinin ən dəhşətli skandallarındandır. Mütəşəkkil cinayətkarlar dəstəsinə xəstəxanalar, həkimlər, tibb bacıları və digər tibb personalı aiddir. Açılan cinayət işində həkimlərin xəstə körpələri təyinatı üzrə deyil, daha çox maliyyə gətirəcək müayinələrə məcburi sövq etməsi üzə çıxıb. Sırf maddi gəlir əldə etmək üçün sağlam körpələri ağır infeksion xəstə uşaqlar arasında saxlayan 22 nəfər tibb personalı həbs edilib. Cinayətkar dəstənin insanlığa sığmayan əməllərinin icrası üçün şərait yaradan 10 özəl xəstəxananın lisenziyası ləğv edilib. Yeni doğulan körpələri günlərlə əsassız, saxta bəhanələrlə reanimasiyada saxlayan həkimlərin səhnəkarlığı ucbatından həyatını itirən məsum uşaqların valideynlərinin polisə verdiyi izahatlar mətbuatda dəhşətlə qarşılanır. Həkimlik kimi müqəddəs peşəni seçənlərin bu qədər çirkin və vicdansız cinayəti sadəcə bir ölkənin deyil, bir çox dövlətlərdə fəaliyyət göstərən həkimlərinin də nüfuzuna, pasiyentlərin qeyd şərtsiz güvən hissinə ciddi zərbədir. Yuxularda görüşərik. Bax, bu, müxtəlif mahnılarda və şeirlərdə eşitdiyimiz söz idi, indi isə gerçək oldu. Alimlər yuxuda iki fərqli yerdə yatmış insanın bir-biri ilə söhbət elətdirməsələr də müəyyən mesajları bir-birinə ötürməyə müvəffəq olublar. Gəlin birlikdə bizimlə dünyanın ən yeni və möcüzəvi ixtirası ilə tanış olaq.
Tarixdə ilk dəfə insanlar yuxu zamanı ünsiyyət qurub. İki iştirakçı yuxudan oyanmadan və birbaşa təmas etmədən xüsusi server vasitəsilə bir-birinə informasiya ötürə bilib. Kaliforniyanın REM Space startupı insanların yuxuda ünsiyyət qurmasına imkan verəcək inqilabi texnologiyanı nümayiş etdirib. Daha sonra ilk uğurlu sınaq mərhələsi baş tutub. Bu texnologiyadan istifadə etmək üçün iki qeyri-adi bacarıqlara sahib olmalısınız. Şüurlu yuxu vəziyyətinə daxil olmaq və yuxuda ünsiyyət üçün hazırlanmış xüsusi Remio dilində bilmək. Bu dili startupun baş direktoru Michael Raduga hazırlayıb. Sınaq mərhələsi zamanı startup iki fərqli insanı şüurlu yuxu vəziyyətinə salıb. Yuxu zamanı onların beyin dalğaları və digər məlumatlar izlənilib. Birinci iştirakçı yuxuya getdikdə cihaz vasitəsilə təsadüfi söz yaradılıb və qulaqlıq vasitəsilə ona ötürülüb. İştirakçı yuxuda bu sözü təkrar edib və qeydə alınaraq serverdə saxlanılıb. Bundan sonra İkinci iştirakçı da yuxuya gedib. O, ilk iştirakçıdan serverdə saxlanılan mesajı alıb, oyandıqdan sonra bu sözü təsdiqləyib. Bunun üçün serverdən, xüsusi cihazdan, Wi-Fi və sensordan istifadə olunub. Yuxu vasitəsilə ünsiyyət qurmaq elmi fantastika hesab olunurdu. Amma insanlıq bundan sonra həyatını təqdim etdiyimiz texnologiyasız təsəvvür edə bilməyəcək deyə REM Space-in rəhbəri bildirib. Bir çox alimlər qaynadılmış suyun kifayət qədər xeyirli olmağı barədə danışır. Bəziləri isə sadə suyun, qaynadılmamış çiy suyun içməyin insan orqanizminə çox faydalı olduğunu deyirlər. Bugün isə sizə təqdim edəcəyimiz həkim üsyan eləyir. Kardioloq, rusiyalı kardioloq cərrah deyir ki, mineral su içmək lazımdır. Çünki digər sular, qazlı olmayan, mineral olmayan sular, xüsusilə də qaynadılmış su, ölü sudur. Kimə inanasan deyə düşünürsən, amma böyük mənada məntiqlə düşünəndə əlbəttə ki, bulaqlardan gələn təbii su, təbiətin bizə bəxş elədiyi mineral su daha xeyirli olmalıdır. İstənilən halda gəlik kardioloqun üsyanını dinləyək. Bir çox mütəxəssis qazlı su içməyin zərərli olduğunu iddia edir. Bu, səhv məlumatdır. Məşhur ürək cərrahı Profesor Leo Bakiriyə hər gün qazlı su içməyi tövsiyə edib. Profesorun sözlərinə görə qazlı suyun tərkibindəki oksigen təhlükəli bakteriyaları öldürür. Təbii, mineral qazlı suyun faydası ondadır ki, tərkibindəki həll olunmuş oksigen bağırsaqlardakı faydalı bakteriyalara kömək edir, zərərli bakteriyaları isə məhv edir. Bundan əlavə, hüceyrələri qidalandırır, qan plazmasını təmizləyir, hemoqlobinin səviyyəsini artırır, bədənin qan dövranı, ürək damar və sinir sistemlərinə müsbət təsir göstərir. İnsan orqanizminin mədə bağırsaq traktında iki növ aerob və anaerob mikrobları mövcuddur. Qazlı su istehlak etdikdə isə onları məhv edirsiniz. Çünki qazlı suyun tərkibində daha çox oksigen var deyə mütəxəssis izah edib. Rusiyalı professor qaynamış su içməyi faydasız adlandırıb. Mənə görə qaynamış su heç bir xeyri olmayan ölü sudur deyə Bakiriya Rusiya mətbuatına verdiyi müsahibəsini tamamlayıb. Maqneziyum haqqında son zamanlar siz də yəqin mənim qədər sosial şəbəkələrdə çoxlu müxtəlif faktlarla tanış olursunuz, qeyri-ixtiyari. Amma alimlərin bir neçə araşdırması var ki, dəqiqliklə qadınlar nə qədər, kişilər nə qədər maqneziyum qəbul eləməlidir, sualına cavab verirlər. Ümumiyyətlə, maqneziyum nədir və qəbul eləmə dozaları hansıdır yaşlılar və yeniyetmələr üçün? Bütün sualların cavabını Kəmalə Osmanova verəcək sujetinə baxaq. Bir sıra tədqiqatlar yuxu və maqneziyum qəbulu arasında əlaqə olduğunu göstərib. Yuxu üçün maqneziyumun optimal dozası yaşla və əsas tibbi şərtlərdə daxil olmaqla bir neçə faktordan asılıdır. Alimlər qadınlar üçün gündə 310-360 mg, kişilər üçün 400-420 mg maqneziyum tövsiyə edir. Kliniki araşdırmalar 8 həftə ərzində gündəlik 500 mg maqneziyum qəbulunun yaşlılarda yuxu müddətini artırdığını və yuxusuzluğa əlac olduğunu göstərib. Maqneziyum D vitamininin mənimsənilməsində də mühüm rol oynayır. Bu elementlə zəngin qida mənbələrinə ispanaq, avokado, kakao, xüsusilə də tünd şokolad daxildir. Fıstıq, günəbaxan tumu, badam, qoz fındıq və balqabaq toxumunda da maqneziyum yüksəkdir. Balıq və dəniz məhsulları da pəhriz maqneziyumun zəngin qaynaqlarıdır. Onun çatışmazlığı bir çox xəstəliklərə səbəb olur. Ona görə də mütəxəssislər bədəndə maqneziyumun stabil olmağına daimi diqqət etməyi tövsiyə edir. İnsan bədənində olan əksər toksinləri və zərərli maddələri bədəndən qaraciyərdən çıxaran sehirli bir məhlul var.
Sadəcə bir qaşıq zeytun yağının üzərinə 2-3 damcı limon əlavə eləmək. Necə qəbul eləmək lazımdır, nə qədər qəbul eləmək lazımdır? Bu sualların cavabını süjetdə biləcəksiniz. Amma deyim ki, həddin artıq çox qəbul eləmək də olmaz, çünki mədədə kifayət qədər problem yarada bilər. Dəqiq resepti və qəbul eləmək üsulunu isə indiki videoda biləcəksiniz. Tərkibindəki zəngin Y vitamini ilə diqqət çəkən zeytun yağı nizamlı olaraq istehlak edildikdə öd yollarının açılmasına, qara ciyərin stimullaşdırılmasına və təmizlənməsinə kömək edir. Limon turşusu ilə zəngin olan limon qara ciyər fermentlərini aktivləşdirir və qara ciyərin zədələnməsini minimuma indirməyə kömək edir. Hər səhər ac qarına bir xörək qaşığı zeytun yağına 2 damcı limon sıxaraq istehlak edildikdə bədəndə toksinləri çıxarmaq asanlaşır. Nəticədə həzm sistemi yaxşılaşır və dəri problemləri azalır. Bu qarışıq öd daşı əmələ gəlməsinin qarşısını almaq üçün də faydalıdır. Müntəzəm olaraq bu qarışından istifadə etdikdə qara ciyərdə yığılmış toksinləri də çıxarır. Bununla belə limonun yüksək turşu tərkibinin mədə problemlərinə səbəb ola biləcəyini xatırlamaq lazımdır. Ona görə də bu təbii kokteyli ayda bir dəfə etmək məsləhət görülür. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini Səhiyyə televiziyasında izləyin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.